Rezonans məhkumların səmimi etirafını göstərir. Heç bir qadına belə bir yer yaraşmır. Heç bir xanıma, heç bir ana bacıya belə yer yaraşdırmıram mən. Mən istəyirəm ki, bütün qadınlar evində bağların yanında xoşbəxt olsunlar. Rezonans dövlətin məhkum vətəndaşlara humanist siyasətini göstərir. Bir dəfə səhv etmiş insanların bağışlanmaq hüququ var. Bugün biz onlara yenidən cəmiyyətə öz yerlərini tutmalarına, layiqli həyat yaşamalarına şans verməliyik. Allah, o qalanların da bağlı qapısını açsın. Prezidentimizin ömrü uzun olsun. Bizi ki bu əziz gündə sevindirdi. Allah hamınızı sevindirsin. Rezonans həbsxana kamerasına yox, rezonansın kamerasına doğmalaşanları göstərir. Arzu olurum ki, tez-tez belə şeylər çəkəsiz, xalqa göstərəsiz. Mənə elə gəlir ki, xalqımıza çox xeyir olur. Mən baxırdım, qibdən deyirdim ki, yəni bizim cəza çəkmə müəssisəmiz Bakıdan aralıdır, ona görə bura gəlmirlər. İndi Allah şükür bu günləri gəlmişsiniz. Bu da Allahın o nətə deyim ki, bizə rəhmidir ki, siz gətiriblə bura ki, səsimizi çölə çatdıraq. Rezonans ədliyyədə aparılan uğurlu islahatları göstərir. Hörmətli məhkumlar, əlavə bir tribuna da yaradıldı. Baxın, görün, dövlət, cəmiyyət hər zaman öz hər bir övladının qayğısına qalır. Bu həm də prinsipal xidmətdə, ədliyyə sistemində islahatların göstəricilərindən biridir. Penitensiar sistemin rəhbərliyinə Ədliyyə Naziri Cənab Fikrət Məramə təşəkkürümü bildirirəm ki, bu təşəbbüsü dəstəkləyib. Mən hesab edirəm ki, bu çox əhəmiyyətli bir proyektdir və insanların hüquqlarının qorunması ilə bağlı bizim cəmiyyətimizin əslində ayrılmaz tərkib hissəsi olan məhkumların, onların cəmiyyətin inteqrasiyası üçün müstəsna müsbət bir rol oynayacaq. Rezonans məhkum ailələrin əzablı yaşantılarını göstərir. Uşaqlarım körpədir, evim satılıb. Bu deyək, palatkada yaşayırlar. Ailəli adam üçün çox ağır. Həbsxana həyatı çox ağır. Rezonans məhkumların ürək yandıran, göz yaşardan ailə görüşlərini göstərir. Kimi gözləyirsiniz? Oğlum Teymuru. Gel çıxdı. Rezonans məhkumların azadlıq yolunu da göstərir. Mənə elə gəlir ki, elə bir indi bu dəqiqə yaranmışam dünyada. Doğrudan da elə bir uzun müddətdir yuxuya gedmişdim. Yoxsa heç elə bir ki, indi yaranmışam da, yəni doğulmuşam deyim. Nə deyim, belə bir indi gəlmişəm, mənə hər şey qəribə gəldi. Hər bir cinayət törədən insan öz səhvlərini təbii ki, dərk etməlidir və gələcəkdə bu səhvlərə yol verməməlidir. Rezonans göstərir. Allah göstərməsin. Əmrah Əhmədov Sabirabadda anadan olub. Atası İsmail kişi iki dəfə
15 il həbs cəzası alıb və üst-üstə 30 il həbsxana həyatı yaşayıb. Əmrah atasından daha qabağa gedib, ömrünün 37 ilini həbsxanada keçirəcək. Cinayət məcəlləsindəki maddələrin çoxu ilə mühakimə olunan bu məhkum, demək olar ki, Azərbaycanda olan həbsxanaların hamısında cəza çəkib. 2 dəfə sezmoda olmuşam, 2 dəfə. 1 dəfə 12-də olmuşam, 1 dəfə sentralda olmuşam 6 il, 7 il. Orada yəni bir qədər işləmişəm sentralda. 3-də olmuşam Tuzunda, harusa 1 il, 8 ayım qalmışdı çıxmağa. Bunların hamısını gəzmişəm. Əmrahın cinayət bioqrafiyası 1991-ci ildə soyğunçuluq eləyib avtomobil qaçırmaqla başlayıb. Cinayətləri o qədər çox olub ki, onları sadalamaqda bəzən çətinlik çəkir. 93-dən 98-ə kimi. 8 il, 4 il yarımdır o. 98-dən 2 daha 3 ayda çıxmışdım şələ. 99-da dekabrında çıxdım, 99, 2000, 2001-in, mən hansı ayda tutuldum 2001-in, 2002, 2003, 2004, 2005, 2006, 2007, 2008-də çıxdım. ...1993-cü ildə vaxtından əvvəl azadlığa çıxan qəhrəmanımız çox keçmir yenidən həbsxanaya qayıdır. Əmrah elədiyi cinayətlərin ardıcıllığını bəzən itirsə də, onların hər birini xırdalığına kimi xatırlayır. O, elədiyi cinayətləri elə maraqla danışır ki, elə bil bu real hadisələr hansısa yazıçının qələmindən çıxmış dedektiv hekayələrdir. Maşında oturdum Əlibaram rayonundan, o vaxt Əlibaram Nikirman şəhərindən, sürdürdüm çöləkəndə. Xaric eləmişəm, maşın lazımdır, mənə bir yarım saat iş var, o görüm. Razılaşmadı, vırdım, aldım əlindən, özünü saldım bağaca. Sürdüm Neftçala rayonuna, fikrim vardı ki, qardaşım yanına gedeyim, gənə. Gecə qara, gecə qara gəldim, şimdi qardaşım da salam mövküm, salam mövküm, xoş gəlmişsin, oturdum, maşında içim yanında var. Bu da pay partiyada qalmışım. Onda rəhmətli anam da sağ idi. Arvad elə bir ki, ürəyinə damdı, biraz ağladı, şübhələndi nəsə. Ki, haradan gəlirsən, haradan gəlirəm, işləyirəm də, Bakıda yaşayırım. Gedirsən, bir üç il, beş il itirsən, birdən gəlirsən. Neçə saat oldu? Saat yarım, iki saat bunlarla söhbət elədim. O da bagaj ilə gedirdim. Maşıda qoymuşam, Gəncəli Alim qabaq meyxanadan var idi, onu da kasetin poluna qoymuşam ki, birdən vurub eləyər, bagajı, səssiz gəlməsin də. Ancaq yeri yaxşıdır, kutqası yadı var, altında döşək, yorğan sərmişəm, hə, ki, üşüməsin. Yemək yatda, kebab yedirmişəm, ay tövbe. Bir 100 gram da vurdurdum, deyir, sən görəm, dedim, ay vur, doğarsan, soyuq idi. Açdım bağda, çarptım, dedim, ay gəl otur yanımda. Ki, güya burada tanış oldu, burada dostlaşdı. Səs çarmıq, çörək yiyək burada, bitki alıbışım, bunlarla görüşüm eləyim, çıxıb gedək. Gedək, maşını verəcəm, çıxıb gedəsin. Dedə, yaxşı, mənə razılaşdım. Razılaşdı, gürdük, oturdu üstündən, şimdi bir yemək yad, bir iki kebab yedi, hə, qorxur da bu. İstərsəməz, baxır, alədir, indi heç kimə də deyə bilmir. Orada da taxta finiskə evlərdir. 5 otaq, 6 otaq, onun hamısı bir mərtəbə otaqlı evlərdir. Bu dedi ki, mənə yer salın, mən yatım. Qıza dedim, gəlinə dedim, gidən oradan yer at, yatsın da yorulur. Gedəndə duracaq. Haradasa bir 15 dəqiqə keçdi üstündən, biz yiyib içirik. Biz onu görürüm ki, qadın nətər olur, şıkırışlılar. Aya qaçdı, aya qaçdı, kim qaçdı, hara qaçdı. Orada bildirlər ki, bu nəsə? Hə, bu qası fermadan taparlar, deyərlər, nə olub, deyər belə-belə. Maşın mənimdir, döyüb əlimini alıb. Hışım verərlər bunlar polisə. Gördüm, bir dənə Niva dayanıb, antina alıb. Ortasında antina var. Belə iki metrə qalmışam da belə. Gördüm, canım, dedim, bu 100% bu. Bu ilişdim mən. Özüm qaçdım, maşını attım, özüm qaçdım, kür yaxındı. Hesab elə kürdə bız var. Haradasa bir... 20-25 santı qar olan vaxtıdır, ha. Bıraxdım özümü kürə. Bıraxdım özümü kürə, keçdim kürüyü. Keçdim kürüyü, o birstaya çıxdım, getdim. Üçüncü maşını götürdüm. Səlyan rayonu. Üçüncü maşını götürdüm. Üçüncü maşından yenə ağılsız kimi Neftçalıya gedirəm. Neftçalıya nəyə gedirəm? Allah girinciliyi mənə aparır. Niyə gedirəm? Orada mənə axtarırlar. 5-6 radələri Neftçalanın ofistrasiyona gedirəm. Nömrədən baxarlar ki,
Nəsə bu 57-nə Şəmkir nömrəsidir. Amma Səlyanında yer Səlyanın. Bu Şəmkir nömrəsi bu burada bu vaxtın nə gəzir? Qay saxladı, saxladım. Uca saxladım, da qasası yer yoxdur. Hə, saxladım, salam mülküm. Dokument dedim, dokument nədir? Getdik. Hara dedim, bir də şey bir. Bəs belə-belə, də qondurmuş. Yəni özüm təslim oldum. 1998-ci ildə növbəti dəfə azadlığa çıxan Əmrah həmin ilin sonunda yenidən həbsxanaya qayıdır. Sırf təsadüf nəticəsində, yəni elədiyi cinayətin üstü təsadüfən açılıb. Əmrah müəllifi olduğu bu cinayət hekayəsini də əvvəlkilər kimi maraqla danışır. Yolda durmuşdum, taksi gözləyirdim, maşın gözləyirdim də. Gəldi, bir də maşın saxladı, salam mülküm. Dün Bakıya geçsən, dedi, hə. Oturdum, biraz gəldi, soruşdum, dedim, nə ki çəkmək olar maşında. Də biraz söhbətimiz kirin alınmış, dedi ki, varımdır, çək də. Çıxartdım, hoşum Kazbeki bastı, gəldi, Qaradağdan döndü promo polisə. Kazbeki da qalan dikilmiş, mənə xəbərim yoxdur. Görüm, şirin mehriban, danışıb gülə-gülə, gəldi oradan reski döndü polisə. Şimdi məhkəmə Qaradağ rayonu bura, iliyarım. Çəkəni kimi də. Növbəti dəfə azadlığa çıxan Əmrah Neftçaliyə gəlib, növbəti dəfə ailə qurur və təsərrüfatla məşğul olmağa başlayır. Elə burada o, növbəti cinayətini eləyir. Bu cinayət əvvəlkilərindən daha qanlı və daha faciəli olur. Əmrah qonşuluqda yaşayan kənd müəllimini ağır yaralayıb, onun həyat yoldaşını amansızlıqla qətlə yetirir. İndiyə kimi ona elə gəlir ki, həmin adamların hər ikisini öldürüb. Evimdə yatmışdım. Elə bir ki, mənə durdurdular, dur. Durdum, uşaqlar da bu sevdə yatmışdı. Dillər, abi, bu vaxt hara geçsən? Dedim, anı Neftçaliyə zəng gəl, oraya gedirəm. Çıxdım, gəldim, kürün üstündə, yaxındır ki, 50-60 metr aramızda. Kürün üstündə bir dənə sigaret çəkdim, yandım orada. Pristav ilə bunların qapısı. Bir yaxındır da, bir 15-20 metr aramız var. Qəbrastanın böyrü, bunların qapısıdır. Gəldim, girdim buraya içəri, girməyim yadımdadır. Girdim buraların malına, qoyununa, damına baxdım. Elə bir ki, mən burada qarılçıyadam da belə. Cəmatın, mən fırlandım öz həyətim kimi. Gedik gələkim vardı. Bir saat arasa, demək olar ki, 5. 5 radələri, bir kişi çıxdı söz evdə. Bununla salamlaşdım həyətində. Bu da mənə sual vermədi ki, sən burada nə qəsdən saat 5-də? Girdi içəri, mən də bunu dalıydım. Ki köndü üstümə, ki orada kişi bu, mənim yadımdakı ki köndü üstümə, mən dalıca girirəm evə. Gidə başa düşmədim, mən burada nə qəsdən? Ki səsi kəs, başladım vurmağa. Arvad oradan qalqdı ki, bəs, ay sən, ay Əmrah, ay, ay, heç sinə, ay tövbə, heç sinə. Bir də onda ayıldım ki, bura bax, Sırxa, Ağsal verəyimdə qan içindiyəm, ikisi də yerdədir. Gör nə qədər mən şoxda, nə qədər mən özümdə olmamışam ki, ki biri girər, görər, mənə bu həyatda vurub öldürərlər də, qohum araba, qərib adam. Həm onu bıçağla, avtomat diyor ki, bıçağla bunu birin burasından, ikisin burasından, çox eləcə lafı, yabayın lafı gəni su. Mən zəng elədim köybəyə, salam mövküm, bəs Qaraymandan Əmrahdı, dillər işdirəyəm, dedim, bəs belə-belə, iki nəfər öldürmüşəm. Falan yerdən Qaraman kəndində gəlin, mən aparım. Bunlar telefonu söndürdü. İtəzədən, akadəsində qonşuya zəng edirlər, poşt müdürü var mənim qonşum. Mən gördüm ki, o gəlir. O gəlir, ona zəng edib ki, gec gör, Əmrah deyir, falan kəsin qapısını deyəm, öldürmüşəm onu. Gec gör, düz deyir, yalan deyir. Bu momentdə də, mən də mənə tərəf getmək istəyəndə, yerdə bir az qar var idi. Ayağım sürüşdü, yıxıldım, bu elə bir də mağazı cümürəm, bu qaçdı. Həmin adam qaçdı. Qaçdı, ancaq görürəm, telefonda nəsə dedi ki, nəsə danışdı, qaçdı evinə. İm mənə zəng gəldi ki, ayət çıxı oradan, ayət çıxı oradan. Həyətdən çıxdı, durmuşam həyətdə, cəmatın həyətində, bir havada kirlaşır. Bir şoxda, mən çatmır ki, niyə öldürürsən, bala bu. Mən çıxdım sürə, təslim oldum şöybəyə. Hər şeyin bir səbəbi olduğu kimi, bu cinayətin də əsaslı səbəbləri olub. Əmrah bu səbəbi açıqlamasa da, hər şey göz qabağındadır. O, elədiyi bu amansız cinayətə görə ömürlü həbs cəzasına məhkum olunur. Və
Daha sonra məhkəmə bu ağır cəzanı 15 illik həbs müddəti ilə əvəz eləyir. Mümkün olurum ki, mənə verəcəklər ömürlük, konkret. Çünki onu kimsə birinci sözümsə olsaydı bilməzdi. Mən aydın məsələdir ki, bu 120.2.7.9.11 son həddidir. İkinci açıqa gedəndə mənə ömürlük oxunur. Kürdaxana qaydanda hamı məni ömürlük kimi qəbul elədi. Mən güya məsin belə də özümü sındırmamaq, özümü qoymamaq kimi. Sən nəsə? Əmirlik də belə. Amma içində, daxilində 10 ili, 5 ili çəkmək olmursa ömürlüyü, mən hazır idim ki, ömürlüyü də konkretini hələ də bilmək olmaz. Doğmaları tərəfindən atıldığını görən Əmrah uzun müddətli pessimist ovqata düşür. Hətta 2 dəfə intihara cəhd eləyib özünü asmaq istəyir. Amma son anda xilas olunur. Zəng elədim, evin əlaqə saxlaya bilmədim. Bizən bildim ki, atılmışam. Yəni, mən atılmışam, ailə qohumdur, ailə gəlib getmir. Qardaş, yüz yoxdur ki, qardaşa nə deyim, zəng eləyim, deyim, salam mələküm. Mən filan kəsələrə bilmirəm, niyə öldürmüşəm, gəl, məhz çörə gətir, yemək gətir, gəl, dalımca. Gördüm, atılmışam. Mənə kamerada olan uşaqlar bir dəfə xilas elədi məni. İkinci dəfə mən məhkəməyə çıxdım, 100% əmin 15 ilə alandan sonra Qobustana yollandım. Qobustanda 3-cü günü idi, proqurkaya çıxanda adamı yoxlayıb, tək çıxsın, adamı yoxlayıb göndərirlər. Amma 2-3 səfər gedəndə yox. Orada da skamekalar var da, böyle bir oturmaq yerə. Hamısı yerə bərkidildi, bir kamera var ki orada boşdur. Bərkidilmir, yəni çıxıb betonu. Orada da reçka hündürdü, çox hündürdü. Baxdım ki, nətər. Kamerada ki, prostinanı cırdım, təzə prostina yaxşı buyurdum. Altdan belimə bağladım. Doladım belimədə, yəni qarnı ağrımış. Bir getdim tək fraqulka. Daş bağladım ona, iki dəfə attım, oxum keçdi o reçkada. Bağladım, prosta o stol ayağımın altında aşmağı ilə orada altı, birinci, ikinci mərtəbə deyil, altı boşdur. O çox möhkəm, ağır stoldur. Dakılçı, nəzarətçi Nani Mahmet kalibrdan keçmək. Bir növ deyirəm, gənə deyirəm, Allahın qapını açmağı tüm mənfi yer deyəm. Kəsib çöktülər, çövbəsində atdılar, nəsə, sansasiya. Bütün məhkumlar kimi Əmrah da anasının xiffətini çox çəkir. Anasına məşəqqətlər yaşadan Əmrah onun dəfin mərasimində iştirak eləyə bilməməsini daima yada salıb mənəvi sarsıntılar keçirir. Ana, evladı dünyaya gətirəndə ata biraz bir balazı harasa bağışlamaq olur atanı ki, ata kiçik evladı, kiçik qəlbidir. Yəni gözümü var. Ana evladı dünyaya gətirəndə uje 5-6-7 yaşından sonra ana fikirləşir öz qocalığını ki, mən qocalanda mənim oğlum olub, qıçım sınanda, qolum ağrıyanda, bədənim ağrıyanda mən aparacaq balinisə, mən iskori çağıracaq, mənim qucağına qoyub pirəkəndən aşağı düşürəcək 5-ci mərtəbədən. Anam bunu fikirləşir. Yəni ki, ölüm ayağım var, mən düz dünyada bilmək olmaz kim kimi çiğində gedəcək. Amma o ananın cənazəsini kimsə qaldırsın, sən eşit ilə telefonla ki, anın ölüb, bu evlad özün analıq borcuna özün bağışlaya bilər. Bağışlayar, sən arsız insanlar bağışlayar, düzgün insan, düzgün, heç olmasa düzgün fikirli insan. İndi həyatı düz seçməmişəm deyinə, o demək diyor ki, mən dəliyə. Amma mənim anam mənim sinimdə getməliyəm. Elə ki, balalar gəlir dünyaya, o gündən hey ölçür, biçir analar. Mahnı da oxuyur, şeir də deyir, bəstəkar analar, şair analar. Çox qəribə və təzadlı mənzərədir.
öz anası üçün darıxan Əmrah başqa bir ananı qəddarcasına qətlə yetirib. Görəsən, analar haqqında şeir deyəndə onun gözü önündə öz anası kimi öldürdüyü qadının obrazı da canlanırmı? Unudur illərin yorğunluğunu, həyatda dincliyi, evdə yuxunu, sevincin azını, qəmin çoxunu, yükün ağrını seçir analar. Dözür hər əzaba o bilə-bilə, yaşayır sirrini salmadan dilə. Vaxt olub, qaldırıb ağını belə, şərbət əvəzinə içir analar. Özüm də bilmirəm, ay dostlar, nədən? Başımın tüstüsü uzalır göyə, torpaq da anasız qalmasın deyə, torpağın qoynuna köçür analar. Əmrah cəzasını çəkdiyi bu həbsxananın hər daşını, divarını, tikanlı məftilini yaxşı tanıyır. Zarafat deyir, o ömrünün 27 ilini həbsxanada keçirib, hələ 10 il də burada yaşamağa məhkumdur. Amma həbsxana özünü Əmraha doğmalaşdıra bilməyib. O, məhkum yoldaşlarına çox da qaynayıb qarışmır. Çünki onlar arasında gedən diskussiya çox vaxt mübahisə ilə bitir. Burada adam var, məni qınayır, mən bir nəfər öldürürəm. Gəlirəm bura, 15 il alıram. Özü narkobarondur. Millətin yarısını qırıb, xəbəri yoxdur. Məktəbləri 30 durub, xəbəri yoxdur. Onu saymır, gəlib burada məlaq edir. Mən bir nəfəri vurub öldürmüşəm mağam. Və sən öldürdüklərin, sən satdıqların, cəmatın balaların qırmışsan, sən... Yəni, nə var burada? Sən gəlib burada yaxşı şey, nə ürgənə bilərsən, nə burada? Qabağım uşaq idim, eşitdirim ki, deyirlər ki, hət tutsalat oturmaya ağırlanasın. Başa çıkmayın, bura dəlixanadır be. Dəlixanadır, bura. Bura, nə bilim, bütün devlətin, ümumiyyətlə, Liboy devlətin, Azərbaycandan getirmişim. Liboy devlətin qara ləkəsi buradadır. Qara ləkələr tutublar, yığıblar bura. Bağlayıblar, gizlədiblər. Bəsdir. Sən də gələsən, adam öldürənsində, nə bilim, başkəsənsində, nə bilim, narkomansində, oğru iç, sən burada nə yaxşı ölgənə bilərsən? Nə yaxşı ölgənə bilərsən də, sən nə qoşa bilərsən yaxşı şey? İnsanlığı deyil, insanlığı sən yoxdur ki, bə? İnsanlığın var da sən. Allah sən insan kimi yaradıb da. Ürəyin istəyən kimi yatıb dura bilmirsən, ürəyin istəyən kimi gəzə bilmirsən, ürəyin istəyən kimi istəyən yerə gedə bilmirsən, ürəyin istəyən şeyi yiyə bilmirsən. Burada nə var yaxşı şey? Hə? Hər şey icazə ilə. Yoxdur, bu yaxşı şey nə var burada? Belə yumruq başın üstə dayanıb, yaşayış yaşamağı istəyirsənsə, belə seç atın anonun yanında. Seç atın anonun yanında, yumruğu saxlasın. Atıya bozarasın. Ha, burada duxun var, kiməsə bozar. İndi Əmrah bir çox məhkumların həbsxanaya düşəndən sonra dərk elədiyi bir həqiqəti anlamağa başlayıb. Törətdiyi cinayətə görə aldığı cəzanın ağırlığını o, əzizləri ilə bir yerdə daşıyır. Və bu əziyyəti təkcə onun yaxınları yox, həm də qətlə yetirdiyi adamın doğmaları çəkir. Peşmanam ona görə ki, burada bir ailə yox. 5-6-7 ailə dağıldı. O, misalsın, qızı var idi, oğlu var idi, kiməsə analıq eləyirdi, kiməsə qaynanalıq eləməli idi o vaxtı, kiməsə hansısa nəvəni oynatmalı idi. Mənim isə öz ailəm dağıldı, mənim ailəmin atası anası baş aşağı olundu, düşmən qazandı, hüzrə gedə bilmədi, toya gedə bilmir. Misalsın, gecə gündüz aylarla, gözü yaşınla xalam düşüb dalıma qozar var, mən onun üzünə baxanda utanıram. Qardaşım baş aşağı qorxa-qorxa gəzir ki, ay, 10 adamlar çıxar, bizə daş atar, ha, mənim balalarım var. Yəni, dağılmağına deyim ki, hamısı onu dağılır. Tək elə o olsaydı, tək mən olsaydım, mən onunla razılaşardım. Bir gün azadlığıma, bir gün azadlığıma, şəxsən öz yerimə deyirəm, Allaha and olsun, təmiz fikrinə deyirəm, çəkdik, yad naminə yox. Bircə gün azad, yaşayayım səhər tezdən, axşam sağa ölüm, kim 10 il mən burada yaşayayım da, mənə bıraxsalar, çıxım çölə, səhər tezdən vaxt qoyulsun mən ki, səhər tezdən axşama kimi. Ya axşam öləsən, ya da ki 10 il qal burada, 10 il, 15 il burada qal, yaşayasın. Mən onu seçərəm bir günü.
Çünkü azal. Rezonans gösterdi. Allah göstermesin. Bariz Əsgərovun telelahiyyəsi. Məhkum ailələri və yaradıcı qrup göstərdikləri dəstəyə görə şəxsən Azərbaycan Respublikası Ədliyyə Naziri Cənab Fikrət Məmmədova və Nazir Muavini, Pintensiyar Xidmətin rəisi General Ceyhun Həsənova dərin təşəkkür edir.